44 günlük vətən müharibəsi zamanı ermənilərin mülki əhaliyə vurduğu ziyan nəticəsində Bərdədə ümumilikdə 255 tikiliyə zərər dəyib. Hazırda həmin evlərin bərpası istiqamətində işlər davam edir. Belə ki, dağıdılan fərdi yaşayış evinin hər biri yenidən tikilib, 170-dən çox evin təmir bərpası yekunlaşıb. 44 günlük müharibədə ermənilər tərəfindən mənim evimə raket düşdü, evim tamamilə dağıldı. Hal-hazırda mənə müasir 5 otaqlı devlet tərəfdən ev tikilib verilibdir. Hal-hazırda bəzi işlər də tamamlanmaq üzrədir. Yaxın vaxtlarda ailə üzvlərlə birlikdə biz yeni mənzilimizə yığışacaq. Müharibə vaxtı raket düşdü evimizə, dağıtdı. Darbadan dağılmışdı. Hökumət sağ olsun, dövlətimiz sağ olsun. Gəldi tikdi yerinə bir qəşəy. Ev tikib verib, ma, 2-3 günə də aləmlə, uşağımla girəcəm, sənə yaşayacağım. Tərtərdə isə 6000-ə yaxın zərər görmüş tikili var. 3200-ə yaxın tikilinin təmir bərpası yekunlaşıb. 5 qeyri yaşayış obyektinin inşası gedir. Fərdi yaşayış evlərində tikindi işləri davam edir. Müharibənin 5-ci günü evimizə top düşdü. Evimiz dağıldı, bütün tuğlalar dağıldı. Qapıda bir şeyimiz qalmadı. Yenə şükür, uşaqlar heç... Evdən çıxmamışdılar, genə də həyətdə, bacada idilər. Elə qorxmadıq, qorxumuz olmadı. Şükür, indi evimiz tikilir, 5 otaqlı evdir, 10 başlı ailəyik. Yığılıb yaşayacaq. Bəli, yəni sentyabr ayının 27-sində erməni quldurlar tərəfindən evim tam darmadağın dağılmışdı. 28-sində də oğlum şəhid olub. Allah bütün şəhidlərə rəhmət eləsin. Evimiz dağılmışdı, bizə təzələnən ev tikirlər. Qeyd edək ki, ölkə başçısının 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə, habilə sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbirlər haqqında sərəncamı ilə bu sahədə olan bütün problemlərin həlli nəzərdə tutulub.